Kişi həyat yoldaşı ilə qeyri-rəsmi münasibətdə olan 21 yaşlı oğlanı bıçaqlayıb, hadisənin təfərrüatlarını bizə Orxan Şükür danışacaq. Hadisə paytaxtın Sabunçu rayonu Ramana qəsəbəsində qeydə alınıb, bıçaqlanan şəxs isə Cəfər Əhmədovdur. Müəyyən edilib ki, onu bıçaqlayan həm yerlisi 27 yaşlı Seyran Əliyev, Cəfər Əhmədovun həyat yoldaşı ilə qeyri-rəsmi münasibətdə olub. Belə ki, Seyran Əliyev qadınla onların evində görüşən zaman Cəfər Əhmədov evə daxil olub. Bu zaman tərəflər arasında dava düşüb. Seyran Əliyev masanın üzərindəki bıçağı götürərək Cəfər Əhmədovu bıçaqlayıb, yaralı xəstəxanaya çatdırılıb. Onun həyatını xilas etmək mümkün olub. Hadisədən dərhal sonra Əhməd Cəfərov 3 saylı şəhər klinik xəstəxanasına yerləşdirilib. Onun həyatını xilas etmək mümkün olub. Həkimlər hazırda onun vəziyyətini ağır qiymətləndirir. Qarnım ön divarının kəsilmiş, deşilmiş yaraları, döş qəfəsinin kəsilmiş, deşilmiş yaraları ilə daxil olub. Döş qəfəsində yara daxilə nüfuz eləmir. Qarnın ön divarında, yan divarındakı yaralar qarın boşluğuna nüfuz eləyir. Təcili endotraxial narkoz altında laparotomiya icra olunmuş. Bu zaman mədənin deşib keçən yaraları, mədaltı vəzin kapsulasının yaralanması və köndəlin çəmbər bağırsağı müsargəsinin yaraları aşkar olunub, yaralar dikilib, perdon boşluğunu sanası edilməz icra olunub. Hadisəni törədən Seyran Əliyev polis tərəfindən saxlanılıb. Ona Cinayət Məcəlləsinin 126.1-ci qəsdən sağlamlığa ağır zərər vurma maddəsi ilə cinayət işi başlanılıb.